Cənubi Qafqazda sülh üçün önəmli addımlar atılan bir vaxtda Avropada ölkələr arası münasibətlər gərginləşməkdə davam edir. Bu dəfə söhbət Rusiya və Fransadan gəlir. Belə ki, Fransadan Moskvadakı səfiri Pierre Levy Rusiya xarici işlər nazirliyinə çağırılıb. Nazirliyin sözçüsü Maria Zaharovanın sözlərinə görə Rusiya silahlı qüvvələrinin Kharkivdə vurduğu Qəzəbi muzdulların dislokasiya məntəqəsində ölənlər arasında onlarla Fransa vətəndaşı da var. Məs bu məsələ ilə əlaqədar Fransalı diplomat izahat vermək üçün xarici işlər nazirinə çağırılıb. Bu arada Fransanın müdafiə naziri Sebastian Lecornu Ukrayna ordusunun daha 6 ədəd Cezar artilleriya qurduğu aldığını açıqlayıb. Fransa Ukraynaya 50 yüksək dəqiqlikli raket də göndərəcək.